Look forward to. Mənası, səbirsizliklə gözləmək. Bu ifadə gündəlik danışıq dilində, eləcə də xüsusilə məktubların, e-maillərin sonunda diqqət cəlb etmək üçün və ya nə isə xüsusilə gözlədiyimizi qeyd etmək üçün istifadə olunur. Look forward to ifadəsindən sonra fe'l gələrsə, həmin fe'l mütləq ing sonluğu qəbul etməlidir, yəni ing-ni qəbul etməlidir. Cümlələr vasitəsilə öyrənək. I'm looking forward to meeting you. Mən səninlə görüşməyi səbirsizliklə gözləyirəm. I'm looking forward to talking with you. Mən səninlə danışmağı səbirsizliklə gözləyirəm. I'm looking forward to going on vacation. Mən səbirsizliklə səyahətə getməyi gözləyirəm. I'm looking forward to spending time with my family. Mən ailəmlə vaxt keçirməyi səbirsizliklə gözləyirəm. I'm looking forward to learning the English language. Mən ingilis dilini öyrənməyi səbirsizliklə gözləyirəm. I'm looking forward to seeing Julie. Mən Julie-ni görməyi səbirsizliklə gözləyirəm. She was looking forward to the meal. O, yeməyi səbirsizliklə gözləyirdi. Burada look forward to ifadəsindən sonra isim işlənibdir. Fe'l yox. I'm not looking forward to the trip. Mən səyahəti səbirsizliklə gözləmirəm. Burada isə look forward to ifadəsi indiki davam edici zamanda inkar formasında işlənib. They had looked forward to that holiday for months. Onlar aylarla bu tətili gözləmişdilər. Burada isə cümlə keçmiş bitmiş zamanda verilmişdir. I always look forward to seeing my parents. Mən həmişə valideynlərimi görməyi səbirsizliklə gözləyirəm. Nəzərə almaq lazımdır ki, look forward to ifadəsi mail və məktublarda istifadə olunarkən əsasən indiki sadə zamanda işlədilir. Məsələn, I look forward to your reply. Mən sənin cavabını səbirsizliklə gözləyirəm. I look forward to hearing from you soon. Mən tezliklə səndən eşitməyi səbirsizliklə gözləyirəm. Yəni, səndən xəbər almağı səbirsizliklə gözləyirəm. We look forward to receiving payment for the services detailed above. Biz yuxarıda xidmətlər üçün qeyd olunmuş ödənişi almağı səbirsizliklə gözləyirik. Bu tipdə olan cavablar əsasən e-mail və məktubların sonunda istifadə olunur.